Aziz müəllimim, Cəmil müəllimin, mənim ürək sözlərimi yazdığı şeiri sizlər üçün səslənirəm. Gədikdə dayanıb zirvələrini, qururla, buqarla süzdüyüm dağlar, bəzən yarpaq ilə çiçəklərini qoparıb bir və bir üzdüyüm dağlar. Durmayıb piyada ucalığına, daşlı yollarına dözdüyüm dağlar, neçə bulağının gözündən içib, sevərək yurdumu gəzdiyim dağlar. Sazakda, yağışda üşüyüb bəzən, yorulub inciyib bezdiyim dağlar, oturub daş üstə, bəzən də tənha, üstünə bir şeir yazdığım dağlar. Qəfil sən gələndə yolu itirib, bir anlıq səmtini yazdığım dağlar. Pencər yığan qızın mənə mehrini, isti baxışından sezdiyim dağlar. Ham üçün əzizsən, çünki haqlısan, səndən yaranıbdır düzdüyüm dağlar. Səndən yaranıbdır düzdüyüm dağlar.